Əziz bacılar, mən indi 4 dənə problem səsləndirəcəm. Hal-hazırda sizin həyatınızda sizə ən çox qulağınıza gələn hansıdırsa, yəni hansı problemi daha çox özünüzdə eşidirsiniz, görürsüz, o problemi bu videonun altında yazın. Mən bu yaxın günlərdə o problem haqqında danışacağam və o problemi necə həll etmək olar, onu da yolunu göstərəcəm. Birinci problem. Özünə nəsə almaq istəyirsən, amma ərindən soruşmalısan, icazə almalısan və pul istəməlisən. Görəsən mən bacararam. Yəni bu işə girişdim. Nəticə əldə edə bilərəm görəsən mən. Üçüncü problem. Başlamaq istəyirəm amma qorxuram ki, qohumlar, qohum əqraba nə deyəcək. Və yaxud da dördüncü problem. Telefona baxırsan hər gün, başqalarının uğurunu görürsən və içində fikirləşirsən ki, ay Allah, bunlar getdi, mən qaldım. Hansı 4 problemlə sənin ən çox narahat eləyir, videonun altında yaz. Bu yaxın günlərdə ona qəşəng bir cavablar və həll yolu